Sən işıqlandırdın Neftin Azərbaycanı. Bir dəqiqə, bir dəqiqə icazə verin. Nələr oldu? Həbsiz eləmişsən. Nə ilə bağlı idi həbsiz? Vallahi həbsin nə ilə bağlı olduğunu hələ də mən bilmirəm. Çünki axtarışın verildiyi doğru deyildi. Çünki mənim nömrəmi bilməyən yox idi. Nömrəmi də bilirdilər. Mən şənbə günü Ağdamın icra hakimiyyətinin Bakıdakı nümayəndəliyində olmuşam. Pasport stolun rəisi ilə orada görüşmüşəm. Yarım saatdan artıq söhbət eləmişik. 2 saata yaxın hətta söhbət eləmişik. Dünənləri gəlmişəm pasport stola. Mənə qayıdıb deyir ki, niyə gəlmirsən bura? Deyirəm ki, bəs şeydir də, mənə axtarış veriblər. Deyirsən, necə axtarış verə bilərlər ki, sən Bakıda mənim yanımdaydın. Necə gizlənirdin ki, sən Bakıda mənim yanımdaydın da? Mənim yanımda olmuşsan. Və sonra da gəlmişəm məhkəməyə, deyir ki, sənin ödəniləsi pulun var. Sonra da mənə qayıdıb deyir ki, yox, deyirəm ki, pul ödəniləcək yerində, deyir, yox, pul ödəmək lazım deyil. Sən sənədi imzalamalısan. Hə, problem deyil, onu da həll eləyərik. Biz davam eləyərik. Şey qalar, ha, dokument qalar. Səbətin al, səbər ya, görək. Sən bunu sağla, parkda çək. Nəbət Deməli qadamız alım, o 41-45 də. Heç belə hoqqalı, ya, yadın ərməzsən. Qal edin orada sən, harda edin sən. Çox balaca olardın.